Əkbər qızı. 1964-cü ildə Xocalıda anadan olmuşam. Bax elə burada durduğumuz yerdən, biraz arxa tərəfdən mənim doğulduğum, böyüdüyüm evi, ata ocağım var. Xocalı faciəsi zamanı mənim 27 yaşım var idi, ailəli idim, 2 övladım var idi. Həyat yoldaşım artıq ermənilər Xocalıya hər gecə mütəmadi hücumlar eləyəndə, Xocalının özü müdafiə batalyonu yaradılanda həmin batalyonun ilk döyüşçüsü, ilk əskəri olmuşdu. Getdikcə vəziyyət buralarda çox gərginləşirdi, mühasirədə qalırdıq. Deməli, müalicə olunmaq üçün dərmanlara ehtiyac çox olurdu, istilik yox idi, işıq yox idi. Uşaqlara yemək problem olurdu, çörək tapılmırdı, çox acınacaqlı demək olar ki, günlər yaşayırdıq. Biz Azərbaycanın torpağında, öz millətimizdən, öz torpağımızdan təcrid olunmuş bir formada yaşayırdıq. Yəqin ki, siz hamınız gələndə Əskərən qalasını gördünüz. Bizim deməli, Ağdamla, deməli, siz qara yollar deyirsiniz, biz asfalt yol deyirik. Bizim deməli, yolumuz ancaq o iki qalanın o arasından idi. Oranı ermənilər hörmüşdülər kubik daşları ilə. Maşınlar oradan keçmirdi. Deməli, hadisələr baş verməmişdən ilk dəfə sentyabr ayının 13-ü Alazan tipli raketlərlə, bax, o gördüyünüz dağdan raketləri atdılar. Mənim bacımın 3 ay deyildi, toy olmuşdu. Onun həyat yoldaşını Alazan tipli raketlərlə öldürdülər. Muradov Zahid Lətifoğlu o Xocalının ilk şəhidi idi. Daha sonra bizi ermənilər hər gecə avtomat, pulemyot, hər gecə demək olar ki, atəşə tutulurduq. Çox çətin günlər yaşayırdıq. Ondan sonra noyabr ayı Habil adında oğlanı əskərənin içində güllələdilər. Xalası, bir də başqa bir oğlan həmin Willis markalı maşının içində onları öldürdülər. Ondan sonra bizim hər yerdə əlaqəmiz kəsildi. Dekabr ayının 31 biz hər yerə vertolyotlarla gedirdik ona qədər. Dekabr ayının 31-i vertolyotu da vurdular. İçində 30 nəfər adam həlak oldu Şuşa şəhərinin üzərində. Ağdamdan Şuşa şəhərinə uçan vertolyotu da vurdular. Ondan sonra demək olar ki, tamamilə əlaqə kəsildi. Deməli, fevral ayının axırları idi, vəziyyət o qədər çətindi, artıq demək olar ki, ərzaqlar da tükənirdi, ərzaq yox idi. Körpələri sakitləşdirmək olmurdu. Deməli, fevral ayının əvvəllərində artıq belə fikirlər söylənirdi ki, əli uşaqlı qadınlar buradan çıxarılsınlar. Döyüşçülər deyirdi ki, ateş olanda biz bilmirik, evə uşaqların arxasınca qaçaq, yoxsa kəndi Xocalını qoruyaq. Ona görə biz də evdə məsləhətləşdik. Hardasa bir 3 gün Xocalının aeroportuna getdik. Ara-ara xəstələri, yaralılara aparmaq üçün vertolyotlar gəlirdi. Biz fevral ayının 11-i, 12-si biz getdik aeroporta. Gözlədik ki, vertolyot gəldi. Vertolyot yaralıları, bir də xəstələri çıxartdılar. Mən çıxa bilmədim. Fevral ayının 13-ündə təkrar gedəndə saat 4-ə qədər gözlədik, vertolyot olmadı. Möhkəm qar yağmışdı. Demək olar ki, çaylar keçmək olmurdu. Çox soyuq idi hava. Dizdən qar, 2 dənə körpə uşaq. İndi özümüzə də lazım olan geyim əşyası götürmüşdük. Sonra gördük ki, evə bax, bura çatanda, qala dərəsi deyilən yerdən, aeroport oradadır, bura çatanda gördük vertolyot gəlir. Biz getdik vertolyota çatanda, bizim əlimizdə nə vardı, hamısını aldılar, qoydular yerə. Dedilər ki, hər kiloqramın 5 nəfərin 5-ini yerinə bir canlı insan keçirtmək daha məsləhətlidir. Biz heç nəsiz keçdik Ağdama. Gecə saat 8-də getdik. Gəncədə düşdük, o günləri xatırlamaq istəmirəm heç. Orada düşəndə gördüm ki, ayaqlarım donub, çünki mən çayı keçəndə yıxılmışdım suyun içine, dizlərim yaralanmışdı. Saat 2-də gəldi, çıxdıq biz Ağdam, Gəncədən Ağdam şəhərinə. Biraz onun evində, biraz bunun evində, beləcə həyatımızı bir neçə gün keçirdik. Fevral ayının 25-i mən zəng elədim Xocalıya Ağdamdan, çünki artıq orada belə bir məsələlər qaldırırdılar ki, hücum olunacaq, əskərin aradan götürüləcək. O vaxtki hakimiyyətin deməli nümayəndələri idi. Mən zəng elədim, buradan dedilər ki, vəziyyət artıq olduqca ağırdır. Mənim əmim ziyalı bir insan idi, məktəb direktoru işləmişdi uzun illər. Deyir ki, qızım, vəziyyətimiz çox pisdir.
Getdik evə səhər tezlərindən eşitdik ki, artıq Xocalı yandırıblar. Gəldik qərargahın qabağına ki, bir 5-10 adam durub, hamısının ayağı yalın, xəstəxanalar dolu. Elə adam var, 4 güllə, eləsi var ölüb. Eləsi var meyitləri üst-üstə, bu təcili yardım maşınlarında meyitləri üst-üstə yığıb gətirmişlər və bizim demək olar ki, ailəmizdən, nəslimizdən çox tək-tək adam gəldi, bizim ailədən heç kim gəlmədi. Güllərlə axtardıq. Sonra 3 gündən sonra mənim qaynanam əsirlikdən gəldi. Qaynanamı rehin götürmüşdülər. Gəldi, dedi ki, uşaqların hamısını öldürüblər. Mart ayının 3-ü mənim yoldaşım, qaynımın, bax bu durduğumuz yer o qaynımgilin evinin yeridir. O qaynımın 17 yaşında məktəbli oğlu, bacımın yoldaşı, bir də yoldaşımın xalasının həyat yoldaşı. Bunların 5-inin meyidini bizə bir gündə verdilər və biz onları bir gündə dəfn elədik. Bizim nəslimizdən 60-a qədər şəhidimiz var. Çünki biz, bax bu Xocalıda biz yerliyik. Köhnə nəsillərdənik, Səriyə müəllimə də bizim nəsildəndir. Biz daha çox şəhid verən bizim nəsil oldu. Adam doğulub, böyüyüb, başa çatdığı yerdən belə bir vəziyyətdə çıxmaq, Allah heç kimə qismət eləməsin birinci. İkincisinə də insan inanmağı gəlmir ki, hər şeyini bir gündə itirirsən. Mən evimi, ailəmi, qohumlarımı, hər şeyimi bir gecənin içində itirdik. O vaxt bizə dövlət dəstək verdi, bizi yataqxanalarda yerləşdirdilər. Kimin gücü nəyə çatdısa, harada çatdısa çox əziyyətlər çəkdik. Amma şükür Allahın bugünkü gününə ki, biz geri dönə bildik, Xocalımızı azad görə bildik. Düzdür, bizim şəhidlərimiz onu şəhidlərimizə, məsəl üçün o keçmiş nəsillərimizə onu görmək qismət olmadı. Elə insanlar var idi ki, balalarını heç bugünə qədər tapmamış dünyasını köçdülər ki, hansı ki, indi onların torpağın altından cəsədləri çıxır, indi dəfn olunur. 33 ildən sonra dəfn olunur, öz məzarlarına gəlib qismət olurlar. Mən eyni zamanda həm də Xocalı Soyqırımı Tanıtma İctimai Birliyinin sədriyəm. Həmişə əlimdən gələn qədər şəhid ailələrinin yanında olmağa çalışmışam. Gücüm çatan qədər onlara dəstək olmağa çalışmışam. Mənəvi dəstək, çünki maddi indi o bizim gücümüz daxilində deyil. Peki evinizə döndünüz, ne hissediyorsunuz? Mən 2024-cü ilin may ayının 28-də ilk Xocalıya dönən ailələr, 20 ailənin biri də mən idim. İnanırsınız ki, mən öz evimə gələndə evdən birinci dəfə fevral ayının 13-ü məni Space kanalı gətirdi. Gətirdilər, mən evimə girə bilmədim. Mənim cəsarətim çatmadı ona. Gəldim, balkonda durdum, eyvanda. Oradan qayıtdım, bir də Bakıya getdim. Daha sonra ikinci dəfə gələndə girdim. Mən bir həftə pəncərədən çölə baxmışam. Elə bilirdim ki, o ölənlərin hamısı buradadır ki, hardansa gələcəklər, amma heç kim dönmədi. Bizim üçün çox çətindir, amma həm də qürur vericidir. Bu günlərin biz Xocalıya dönmüşüksə, biz xalqımızın, ordumuzun, cənab prezidentimizin, Türkiyə Cumhuriyyətinin dəstəyi ilə biz xüsusilə Tayyip Erdoğan, cənab Tayyip Erdoğan'a minnətdarlıq edir ki, bizə həmişə dəstək verib yanımızda oldu. Bizim bugün də hələ demək olar ki, Azərbaycan siyasi arenada müharibə aparır. Azərbaycanın da o qədər istəməyənləri var idi ki, indi bizim Cumhurbaşqanımızın necə deyim, o apardığı düzgün siyasətin nəticəsində bir gün biz burada azad yaşaya bilirik. Mən buradan bütün şəhid analarının əllərindən öpürəm. Mən bütün şəhid ailələrinə rəhmət diləyirəm və bizə də kim ki bizi sahib, bax bugün Xocalıda olursa sizə də öz təşəkkürümüzü bildiririk ki, gəlib oradan bir əziyyət çəkib bizlə maraqlanırsınız. Teşekkür ederiz.